TV8'in rəhbəri Acun Ucalı Söyləməzsəm Olmaz proqramına qonaq olub. Aparıcı və bir çox layihələrin rəhbəri həmkarlarının aylıq gəliri haqda suallarını cavablandırır. Acun, bizim bunu 6 saat birlikdə hesablamağımız lazımdır. Meksikadan gələn gəliri də əlavə etməliyik. Yaxşı qazanıram. Sözləri ilə hamını təəccübləndirir. Ucalı üzünə botoks etdirib, etdirməməsi ilə bağlı sualları da cavabsız qoymayır. O, botoks etdirmədiyini, üzünün heç qırışlanmadığını söyləyir.